Hər vaxtınız xeyir olsun dəyərli tamaşaçılar. Real TV-də intervyu vaxtıdır. Sizinlə studiyada mən İsmail Yaşaroğlu. Bugünkü mövzumuz dünyada su resursları və ekoloji idarə etmə sahəsidir. Məhz dünyada su hövzələrində olan son vəziyyət barədə müzakirələr aparacağıq. Çox maraqlı bir qonağımız var. Qonağımız Misirin Ətraf Mühit Məsələləri Agentliyinin baş icraçı direktoru Əhməd Əl Sauddur. Əhməd müəllim, xoş gördük sizi. Əhməd müəllim, ilk öncə ondan başlamaq istəyirəm ki, bugün dünyanın bir çox regionlarında quraqlıq müşahidə olunur və sizcə bu qlobal iqlim dəyişmələri ilə bağlı yoxsa hansısa başqa amillər var? Mən Ekoloji və Təbii Sərvətlər Nazirliyinə mənə etdiyi dəvətə görə təşəkkür edirəm. Biz nazirlikdə son zamanlar bütün dünyada hiss olunan quraqlıq və su ehtiyatlarının azalması məsələləri, vəziyyətdən çıxış yolları və bu məsələ beynəlxalq yanaşma və təcrübəsini müzakirə etdik. İqlim dəyişiklikləri indi bir reallıqdır. Bunu biz hamımız hiss edirik. Təkcə bu məsələ Azərbaycanda deyil, dünyanın bir çox ölkələrində də insanlar quraqlıqdan və su çatışmazlığından əziyyət çəkir. İqlim dəyişmələrinin təsirləri ilə bağlı proqnozlar onu göstərir ki, su ehtiyatlarının azalması bundan sonra da davam edəcəkdir. Ölkələr bunun öhdəsindən gəlmək üçün müvafiq adaptasiya planları hazırlamalıdırlar. İndiki ekspertlər su çatışmazlığını kənd təsərrüfatının inkişafı ilə əlaqələndirir. Sizcə bu belədir? Biz əgər kənd təsərrüfatından bugün danışırıqsa, bu Azərbaycandakı su problemlərindən təkcə kənd təsərrüfatı ilə bağlı deyildir. Bu, sudan istifadə edən bütün sahələrə bunu aid etmək olar. Bu, belə deyək, hamımızın üzərinə düşən bir vəzifədir. Su ehtiyatlarında bu çatışmazlıqlar təkcə Azərbaycan deyil, eyni zamanda regionda da bu çatışmazlıq hiss olunur. Bu, təbii iqlim dəyişiklikləri səbəbindən əsasən son zamanlarda yaranmışdır. Bu, kənd təsərrüfatı da daxil olmaqla bütün sahələrdə düzgün və səmərəli davamlı idarə etməklə bunun öhdəsinə gəlmək mümkündür. Bəli, Azərbaycan suyun çox hissəsi kənd təsərrüfatında istifadə olunur. Qeyd etdiyim kimi, Azərbaycanda suya tələbat olan ən başlıca sektor kənd təsərrüfatı sektorudur. Burada əsas suyun istehlakçısı sektorun kənd təsərrüfatı müasir texnologiyalarını istifadə etməklə, səmərəli su siyasəti yürütməklə və itkilərin aradan qaldırmaqla burada sərf olunan, istifadə olunan suya biz qənaət edə bilərik. Necə düşünürsünüz, su ehtiyatlarının azalması müvəqqətidir, yoxsa bu uzun illər davam edəcək? Bu sual bir qədər çətin sualdır, çünki təbii və mürəkkəb proses olduğundan heç kim növbəti illərdə nə olacağını 100% əminliklə proqnozlaşdıra bilməz. İqlim dəyişiklikləri üzrə beynəlxalq mütəxəssislərin proqnozlarına görə və onların proqnozlarına əsaslanaraq ən pis ssenarilər əsasında biz öz planlarımızı qurmalı və suyun səmərəli istifadəsi üçün şiddətli bir quraqlığın gəlməsini gözləməməliyik. Biz quraqlığı bundan sonra da bu şəkildə davam edəcəyini nəzərə almalıyıq, çünki bunu bizə beynəlxalq ekspertlərin proqnozları deyir və buna qarşı tədbirlərin həyata keçirməyinə artıq biz bu andan başlamalıyıq və biz davamlı tədbirlər, davamlı proqramlar və səmərəli planlar qurmalıyıq bunun qarşısını alması üçün. And implementation of plans to rational water use in all sectors, in agriculture, municipal and industrial. Əgər gələn il quraqlıq davam etsə, biz bu, belə desək, əvvəlcədən hazırlamış planlar və səmərəli idarə etməklə
bunu bir şekilde karşısını alabilirik. Lakin qeyd etdiyim kimi bu təbiətdən gəlir və əgər növbəti illərdə bol sulu yağıntıların çox olduğu dövrlər başlayarsa artıq biz buna hazır olmuş olacağıq və sudan sadi sahələr üzrə düzgün idarə etməklə biz o yaranmış o artıq suyu belə deyək düzgün istifadə edə bilərik. Yəni bizim əvvəlcədən buna yəni ən pis vəziyyətə hazır olmağımız lazımdır. Bəs problemin çıxış yolunu nədə görürsünüz? Beynəlxalq təcrübədən çıxış edərək nə təklif edə bilərsiniz bizə? Bu vəziyyətdən çıxış yolu su ehtiyatlarının idarə olmasını məşğul olan bütün aidiyyəti qurumlar, maraqlı tərəflərin üzərində düşür. Burada təkcə dövlət qurumları deyil, eyni zamanda siz, mən və cəmiyyətin bütün üzvləri aktiv rol oynamalıdır. Bu quraqlığın qarşısının alınması məsuliyyəti hamımızın üzərində düşür və biz bu hamımız məsuliyyəti paylaşmalıyıq. Qeyd edə bilərəm ki, hökumət tərəfindən yeni layihələr həyata keçirilir. Bütün sektorda su itkisini azalmaq, şəbəkələrdə, həmçinin suvarma kanallarda suyun düzgün paylanmasını yaxşılaşdırmaq üçün planlar hazırlanmalı və layihələr də həyata keçirilməlidir. Damcı suvarma, sudan təkrar istifadə və digər bu kimi suya qənaət edən ağıllı texnologiyanın istifadəsi təşviq olunmalıdır. Encouraging the use of drip irrigation. Also, we should. Suyun səmərəli istifadəsi üçün iqtisadi stimullar barədə də düşünməyə başlamalıyıq ki, məsələn, müasir damcılı suvarma sistemləri quraşdıran fermerlərə biz necə bu fəaliyyəti daha da genişləndirmək üçün və digər fermerlərə örnək olmaq üçün necə yardım edə bilərik? Çünki onlar sudan qənaətli istifadə etməklə, bu texnologiyaları tətbiq etməklə suya bir növ qənaətlə istifadə edir. Yəni bu tendensiyanın, bu fermerlərin gördüyü işlərin digər fermerlərdə örnək olması üçün biz onlara hər hansı bir formada dəstək verməliyik. You have to pay more. If you consume less, you will pay less. As for the cəmiyyətin digər üzvlərindən gəldikdə isə gündəlik fəaliyyətimizdə suyun rasional istifadəsi ilə bağlı hər birimizin bir məsuliyyətimiz var. Yəni, məişətdə, evdə sudan istifadə edən zaman kranı açıq qoymaq olmaz. Evimizdə yaranan bu, əgər bu xətlərdə hər hansı sızmaların yaranmasını müşahidə ediriksə, biz bunu tez bir zamanda aradan qaldırmalıyıq. Küçələrdə və ya digər yerlərdə bu cür sızmalarla və ya axıntılarla rastlaşırsa, biz dərhal bunu aidiyyəti qurumlara dərhal çatdırmalıyıq. Qısaca desək, hər bir damlanın, hər bir suyun damlasının vacib olduğunu bilməliyik və anlamalıyıq. Bu artıq, belə deyək, qlobal bir slogana çevrilib ki, suyun hər bir damlası qədri bilinməlidir. Mən bir məsələn qeyd etməliyəm ki, əgər siz suyu qorusaq, yəni suyu qənaət etsəz, bu siz özünüzü, ölkənizi və ümumilikdə planeti qorumuş olursunuz. Ümumiyyətlə, necə bilirsiniz? Suya yanaşma dəyişilməlidirmi? Bəli, mütləq dəyişməliyik və bu çox vacibdir. Keçmişdə suyun istifadəsi ilə bağlı bizim ənənələrimiz artıq bu gün dəyişməlidir. Çünki əvvəllər su ehtiyatlarının müəyyən qədər də olsa bolluğu müşahidə olunursa, artıq iqlim dəyişmələri və digər təsirlər nəticəsində biz su qıtlığı ilə, suyun azlığı ilə üzləşirik. Bu o deməkdir ki, suya münasibət tamamilə dəyişilməlidir. Biz artıq suyu sonsuz bir mənbə kimi qəbul edə bilmərik və biz dərk etməliyik ki, bilməliyik ki, su resursları məhduddur. Belə deyək, su ehtiyatlarının azlığı, belə deyək, qıtlığı ilə bağlı müəyyən limitlər var. Azərbaycan artıq bu limitə çox yaxınlaşıb və biz bugündən etibarən, yəni bunu arada düşünmək lazımdır və bunu həmin o limitdən də aşağı düşməmək üçün tədbirlər görməyə artıq başlamalıyıq. Buna görə hamını su ilə bağlı davranışlarını dəyişdirməyə
dəvət edirəm. Biz buna artıq məktəblərdən başlamalıyıq. Tədris məktəblərdə tədris olunan kurikuluma, proqramlara bunu salmalıyıq. Suyun əhəmiyyəti barədə bütün tədris planlarımızda dərslər biz verməliyik və su ehtiyatları və suya qənaətin əhəmiyyəti barədə məlumatları hər yerdə biz yaymalıyıq. Bu mövzuyla bağlı televiziya və medianın da rolu önəmlidir. Elə nümunədə bu verilişi də qeyd edə bilərəm. Bütün sosial media platformalarından biz istifadə edərək su ehtiyatları, suya qənaətin əhəmiyyəti barədə marifləndirmə, məlumatlandırma kampaniyaları həyata keçirməliyik. Bu marifləndirmə kampaniyaları hər birimizi, məsuliyyətimizi ciddiyə almağa, yəni bu məsələ ciddi yanaşmağa və suyun nə dərəcədə qiymətli olduğunu anlayıb, sudan daha da diqqətlə və səmərəli istifadəyə təşviq etməliyik. This awareness campaign must be designed in a way that not to bu təşviqat marifləndirmə kampaniyaları ictimaiyyət arasında təşvişə səbəb olmamalıdır. Əksinə, onlar hökumət tərəfindən həyata keçirilən tədbirlərdə aktiv iştirak etməlidir. Onlar öz töhfələrini bura verməlidir və birlikdə ictimaiyyət və ictimai fəallar aparılan işlərə öz dəstəyini verməli və suyun qənaət etmək, suyun səmərəli istifadəsi ilə bağlı öz aktiv dəstəyini, rolunu burada göstərməlidir. And finally I want to yekunda öz nitqimi bu sözlərlə bitirmək istəyirəm. Su həyatdır və susuz həyat mövcud deyildir. Harda ki su var, harda ki su mənbəyi var, orada həyat var. Əgər suyu mənbəyi bitirsə, artıq orada da həyat bitir. If there is no source of water, there is no life. Artıq uzun müddətdir Misirdə fəaliyyət göstərirsiniz və məşhur beynəlxalq ekspertlərdən biri sayılırsınız. Ümumiyyətlə, sizin təcrübəniz bizə maraqlıdır. Misirdə bu istiqamətdə hansı işlər görülür? Bəli, mən öz təhsilimi bitirəndən sonra uzun müddətdir Misirdə su ehtiyatları sahəsində çalışmışam. Misirdə də Azərbaycanda hazırda mövcud olan vəziyyətə bənzər bir vəziyyət mövcuddur. Misirdə də Azərbaycanda olduğu, yəni Kür çayına bənzər bir böyük bir çayımız var və Misir də Azərbaycanın olduğu kimi aşağı axım ölkəsidir və qonşu ölkələrdən, yuxarı axım ölkələrindən daxil olan sudan asılıdır. Also Egypt is an arid country, the climate is similar to Azərbaycanda olduğu kimi Misirdə də arid iqlim şəraiti müşahidə olunur. Mən Misirin su agentliyində müxtəlif vəzifələrdə eyni zamanda nazir mavini vəzifəsində çalışmışam və böyük bir təcrübə toplamışam və mən də bugün yaranmış bu vəziyyətin ölkəyə dəstək vermək üçün öz təcrübəmi, öz bildiklərimi paylaşmağa hazırım. Mənim öz təcrübəmdə mən artıq bu həyata keçirilən Kür 2 layihəsində artıq 4 ilə yaxındır çalışıram və bu layihə çərçivəsində mən əvvəlki biliklərimdən də çox biliklərə, təcrübəyə malik oldum və təcrübə qazandım və ölkənin bu su, bu quraqlıqla bağlı apardığı fəaliyyətlərə mən yəni mövcud vəziyyətlə mən tanış oldum. Facing this challenge. Ümumiyyətlə necə düşünürsünüz? Bu istiqamətdə dünyanın bir çox ölkələrində hansı addımlar atılmalıdır? Maarifləndirici addımlar, təbliğat, təşviqat kampaniyaları. İnsanlar artıq uşaq yaşlarından, məktəblərdən suya qənaət etməyi özlərində bir anlam kimi qoruyub saxlasınlar. Misirdə hökumət tərəfindən belə bir təşviqat kampaniyası yaradılıb ki, suyun hər bir damlası vacibdir və bu da o deməkdir ki, biz suyun hər bir damlasının vacibliyini bütün orada ictimaiyyətə və bütün o kampaniyanın əhatə etdiyi istiqamətlərə biz bunu aşılayırıq. This campaign also includes bu kampaniya çərçivəsində eyni zamanda az yaşlı uşaqlar üçün cizgi filmləri də hazırlanır, çəkilir və
bu çizgi filmlərində uşaqlara, məktəblilərə sudan necə səmərəli qənaətlə istifadə etməklə bağlı təşviq edici materiallar göstərilir. Bu kampaniya, bu təşviqat eyni zamanda fermerləri də əhatə edir və fermerlərə müasir texnologiyalardan istifadə edərək həm məhsullarının səmərəliliyinin artırılması, eyni zamanda suya qənaətlə bağlı təşviqat proqramlarını özündə daxil edir. Modern techniques in agriculture. Bu kampaniyanın uğurlu fəaliyyətlərindən biri də məktəblilər arasında belə bir yarışmanın, suya qənaətlə bağlı yarışmanın keçirilməsi oldu və onlar müxtəlif suya qənaətlə bağlı öz müxtəlif ideyalarını rəsimlər şəklində təqdim etdilər. And I think Kür 2 layihəsi çərçivəsində bənzər bir yarışma Azərbaycanda da keçirildi. Məktəblilər arasında suya qənaətlə bağlı rəsm yarışması keçirildi və nəticələr çox maraqlı oldu. Məktəblilər suya qənaət, su itkilərini azaltmaq və s. bununla bağlı öz fikirlərini rəsimlərə ötürdülər və bu çox uğurlu bir yarışma oldu. Azərbaycanlı children. Müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün təşəkkür edirəm sizə. Təşəkkür. Qeyd edim ki, studiyamızın qonağı Misirin Ətraf Mühit Məsələləri Agentliyinin baş icraçı direktoru Əhməd Əd Saud uydu. Mövzumuz isə dünyada su resursları və ekoloji idarə etmə sahəsində olan mövcud vəziyyət idi. Qeyd etmək istəyirəm ki, Əhməd Əl Saud 28 ildən çoxdur bu sahədə beynəlxalq ekspert kimi tanınır. Hazırda BMT-nin İnkişaf Proqramı və Qlobal Ekologiya Fondunun transsərhəd razılaşdırılmış fəaliyyətlər və milli planların həyata keçirilməsi yolu ilə Kür çayı hövzəsində su ehtiyatlarının inteqrasiyası idarə olunması layihəsində çalışır. Bizdən sərəli bu qədər. Real izləməkdə qalın, çünki dünyada və ölkədə baş verən ən son xəbərləri günün 24 saatı biz sizə çatdırırıq. Salamat qalın.